İlahi, bu qanun nə qəribədir. Bir ölüm 1000 canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə Yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl lay-lay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candır şəhid, yaşayan candır şəhid. Torpağın üstündəki bircə damcı qandır şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandır şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm ki, vətən torpağı uğrundakı qurbandır şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur Yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandır şəhid.